Qızlar, bax belə iki növbəti modelimizi təqdim edirəm sizə. Bu bizdə təqdimatda olub. Yenidən almışıq bu modelləri. Ona görə yenidən paylaşıram sizinlə. Qiymətləri 35 manatdır. Ziyafətə, toya, nişana giyməyə çox gözəl seçimdir. Ucuz, keyfiyyətdir. Razmərləri 42-44 bədəndən 54 bədənə qədər var. Bax belə bir modeldir. Bax belə. Üstü bisirli, parıltılı, üçgünc boğaz var. Gümüşü qızıl rəngdədir. Bax belə bir modelimiz var. Proşvalıdır. Bax belə bütün qolunun üstü, sinəsi, hamısı proşva ilədir. 35 manatdır qızlar qiyməti. Bax belə bir modelimiz var. Kojadır. Üstündə bax belə velur işləmələr var. Üçgünc boğazdır. 35 manatdır. Bütün bu modellərimiz 35 manatdır. Xanımlarımızın sevimli modeli. Bax bu hörümçəkli modelimizdir. Qolunun üstü bax belə.